Hər kəs salam dostlar, bu dəfə də sizləri Polşanın paytaxtı Varşavadan salamlayıram. Millət, gəlmişəm sizlər üçün burada ərzaqların qiymətlərini çəkim. Baxın, Lidl. Lidl adlanan bir market var burada. Avropanın ən ucuz, belə deyim ki, mağazalarından biridir. Gedək görək, Polşada olan ərzaq qiymətləri ilə Azərbaycandakı ərzaq qiymətlərinin fərqi nə qədərdir? Millət, baxın. Götürmüşük arabamızı buradan. Bu da çörək at deyildi. Hansı ki ən bahalı çörək növləridir. 1,5 zlotdur. Bu 5 zlotumuz 1 euro. Yəni 2 manatdır. 1 euroda 2 manatdır təxmini Azərbaycan puluna. Bu gəlib çıxır təxmini Azərbaycan pulu ilə 60 qəpiyə, 70 qəpiyə. Baxın, belə bir pizza fason bir şey var. Üstünə nə bilim, pendir zad yaxıblar. 52 sentə. Oy da. 52 sent deyilir, 52 zlota, o da bizim pulundan 30 qəpik zada, bax belə bir şey yiyə bilərsiniz. Yəni çörək atdeli ən vacib atdelidən biri olduğu üçün ondan başladım. Ümumiyyətlə, belə baxıram, ilk etapdan Varşava, Polşa bizə daha ucuz görsəndi. Görək başqa ərzaqlar necədir. Bu da maraqlı bölmələrdən biri, pendir bölməsidir. Baxın, 4 zlota, burada 3 zlota, 7 zlota. 6 zlota, bizim pullan 2 manat civarında 200 qram sarı Holland pendirdir. Məncə qiymətlər çox münasibdir, ancaq Azərbaycanla müqayisə eləmək lazımdır. O da sizin boynunuza düşüb zəhmət olmasa. Bu da balaca kiçik bir, elə bir ki, toyuq atdeli. Toyuğun dənələrin, sonra malın dənələrin belə bölüblər. Satırlar burada, baxın. Doş əti var, sonra bud əti zad var. Bilmirəm, kiloqramı düşür 12 zlot. 12 zlot da bizim pulundan 6 manat. Təxmini 6 manat civarında. Endirimdə mallar da var, ancaq endirimdə olmayan mallar da var. Yenə belə çox ucuzdur. Məsəl üçün, burada belə bir donuz ətindən belə bir şeylər var. Məsəl üçün, çox dadlı bir şeylər də burada. İndi bilmirəm, müsəlmanlar, azərbaycanlar yemək istəyər, yemək istəməz. 1 zlot. Azərbaycan puluna desək, nə bilim, 60 qəpik civarında bir şey edir. Bir az çox olar olmaz. Məncə yaxşıdır da, 116 qramdır. Məncə vermiş illər eyni qiymətdir. Çünki təxmini bizim puluna 1 manata yaxın çıxır, 80 qəpik, 90 qəpiyə çıxır. İndi yəqin ki, bunların da keyfiyyəti fərqli olar olmaz bilmirəm, ancaq normalda makaron makarondur da. Daha baxın, ucuzlar da var, məsələn onu göstərmədim də. Daha bahalar da var məsələn. Növ və növ var da, yəni istədiyiniz kimi premium yaşamaq istəyən gedib bahalısını alır. Amma eyni şey daha ucuz almaq istəyən, keçək meyvə atdelinə. Bax, üzümümüz, bizim yediyimiz üzümlərdən burada 10, deyək ki 4 manatadır kilosu. Məncə qəşək qiymətdir. Görək sonra. Ananasın qiyməti yoxdur üstündə, bəlkə də var qurdalamaq istəmirəm. Zincir, şeylər, zəncəfil, hanı bu? Hə, qiyməti yuxarıya yazılır, hanı bu? 2 manat 49 zlot. 1 manata yaxın qiyməti var zəncəfilin, 100 qramı. Xiyar turşularına baxın, görün nə ucuzdur. Bizim pulla 1 manat 50 qəpik, 2 manat civarında. Tam dəqiq hesablaya bilmirəm, siz zlot yazın, sonra da Azərbaycan manatı yazın, zlot to AZN yazsa çıxacaq calculation, oradan hesablaya bilərsiniz. Azərbaycanlıların indi karantindən sonra çıxıb ən böyük dərdi, problemi, pampres, 16.49, 20, 31, baxır yəqin razım yerinə görədir, bir də marka fərqləri var. Bizim pulundan 7 manat, 6 manat belə bir civarında eləyər. 6-7 manat eləyər, məncə yaxşı qiymətdir. Standart pulların qiyməti var məncə, bazara çıxma qiyməti. Burada belə bir, demişdim sizə, pizza kimi şey var, 79 sent, elə ki, zlot idi, 0.79. Bizim pulundan 40 qəpik zad pul eləyir, 30 qəpik pul eləyir. Kassada 3.49 göstərdi, elə ki, 1 euroya yaxın bir rəqəm idi. Yəni, mən aldım, çıxdım, amma çeki yaxşı atmamışam, baxdım çekimə ki, belə deyim də, bizim dinləncə soxublar, qayıtdım dala və qaytardım bunu. Öz belə deyim də, haqqımızı istəməliyik. Almışdım Lidl'dan və səhvli olub yəqin ki,
Və geri qalan 2 neçədə 2.80 neçə zlotumu geri aldım. Ona görə də haqqımızı tələb eləməliyik. Yəni bu məncə Avropada yaşayan hər kəs bunu bilir. Azərbaycanda biraz deyirlər ki, kapişnikli eləmə, amma ki 2 manat da ki az pul deyil. İstəyir 1 qəpik də olsan, sənə heç kim Avropada soxmaq istəməz, istəmir. Belə deyim, yəni sən də ki allanmaq istəməz. Sən də heç kimə sən belə deyim, heç kim sənə konfransa keçməyəcək. Ona görə də sən də heç kimə keçməməlisən. Öpürəm hamınızı, uğurlar. Daha gözəl videoların arxasına gəlmək istəyirsinizsə, kanala abunə olub, like eləyib, şərh yazmağı unutmayın. Öpürəm hamınızı.